Hörmətli xanımlar və cənablar, biz başladıq. Başladıq. Sağ ol. Ne olur burada? Ağır, salam. Salam. Bir şey de, onu aktarırken diye yitirmişik. Sen ne yaparsan? Aman da işte. Bir iki kilo heroin, iki kilo güngür kakain, biraz da güngür var. İki iki triyak. Allah evi bitirsin, ben hemşe ne yaparmışam? Ben hemşe ne yaparmışam? Xiyar, pomidor, pomidor, badımzan, pomidor, xiyar, xiyar, badımzan, pomidor, pomidor, badımzan, pomidor, xiyar, xiyar, badımzan, pomidor, xiyar, xiyar, badımzan, badımzan, xiyar, xiyar, pomidor, xiyar, badımzan. Azalma dilim lan, sür git lan, sür git. Ne kulluk, almadan zattan. Ver, ver, gelin. Lan sen git lan. Badımzan. Ehsan deli. Dayı 100 manat qabağıq da. Yesək nə olacaq qabağıq da. 100 manat yesək nə olacaq ki? Buna bax sən. Bərəkallah. Bərəkallah İsmail. Bərəkallah. Bərəkallah. Bərəkallah İsmail. Bərəkallah sənə. Qaz, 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 qaz. Bu qazın çıxmağının iki yolu var. Mən mədəni yolu seçdim. Kakain biraz pencereni kaldır da görmüşsen terliyem. Acaba diye sen bu defa medeni varyantı seçmedin ha. Tüm dağılsın sen ha, bu nedir? Ha, çorap yemişsin sen. Ha? Kabakta sakla da ne olur? Azar sakla, der sakla, der sakla, if sakla, çorap sakla. Bayağıdan Almanı ya kimin yanında fikir açaydın da? Heh, badım sen. Gel ha kul okup neyini sen ele buna, götür. Biraz mən kəkli otu götürüm. Bunlarda olmur heç vaxt. Əmi, maşını yiyim. Yox, mədəni elə. Bazar dolu adam, bazar dolu zora, bazar dolu badımza. Meyve yoktu kardeş, inanırsan. Olsun olsun. Ne olsun? Maraqlı olsun. Klas, bir tane kaşın kekli otulu çay demliyorsan. Ne olsun? Maraqlı olsun. Kardeş var, telesirem, içim gedim. Ne olsun? Maraqlı olsun. Sana bak, tübə mən ne deyim o? 5 dakika evvel kurtardı yani. Bilirdim, eyni şey deyilsin genelde. Özümden götürmüşəm. Ala, tez bunu dəmlə, getir için. Aa, nə inirsən ha kişi? Bunun qiyməsi olsun 50 ma. Olsun. Ha, yok da kişi de ha. Qiyməsi olsun 150 ma. Olsun. Ha, yok da kişi de ha. 1000 ma. 1000 ma? 100 ma. 1000 ma. 1000 ma. Qiyməsi olsun 50 ma. 1000 ma. 1000 ma. Ay, ha, tələsmə də deyirəm, tələsmə, tələsmə. Əlində nə qədər pul var, hamısını ver, maşın al. Bax, İsmailin canına deyirəm, maşın al. Bax, İsmailin canına deyirəm. A, nə məzələmək, mənim səndən bir-iki dəfə zarafatım olub. Ay, sağ ol. Mən İsmailini 500 manata satmışam, he? Yo, yo, dayı, 1000 mana. Yo yo dayı biz mana. Salam, bağışlayın sizde yolumuz. Yok, kaçtı. Yesen maşın harap olur. Yo. Yesen İsmail harap olur. Yo.
Sırazı tuttum ki zarafa delirsiniz. Ay sizi, ay sizi. Yok, bu sadece sarkazmdı. Ay sizi. Biz gedək yoxsa qalaq, qalaq yoxsa gedək. Bizim kətdə maşın adı gələn kimi ilk yada düşən maşın olur. Yəni özüm İsmo müharibəsində olmayacağım. Orada bütün tankları falanlarım var, buralım. Mən rüqlövk edirdim ha. Narahat olmayın, indi bu dəqiqə qoy birinizi. Bu təkəri niyə hamı tepilir? Smoke weed every day. Ana bağırsın. Başımın bir tərəfini deşmisiniz. Ay kızım, məndə günah yoxdur. O maşın yanmalı idi, yandı da. Kızım, bu qismətdir, qismətdir, taleydir. Bu qismətdir. Barışmaq, qismət. Bu taleydir, bu qismətdir, qismətdir. Bununla barışmaq lazımdır. Başa düşdün? Gül talenin oyununa. Kızım, bu qismətdir, taleydir. Bununla barışmaq lazımdır. Bu maşın yanmalı idi, yandı da. Ana bağırsın. Başımın bir tərəfini deşmisiniz. Başa düşdün? Gül talenin oyununa. Ana ağzıma gələn o kuşsun. Sluğun yoxdur, quşluğun burada. Başa düşdün? Gül talenin oyununa. Bir tane düzəməli xəbər yoxdur ya. Məzələnirsiniz ha? Yaxşı, məzələnin. İndi bu dəqiqə maşını saxlayıb ikinizi de tul deyəcəm çölə. Diskut, privet, evet, luxi. Buralı sana taş. Kup ağa, yo, ben İranlıyam sadece. Ha, onda buranın cəmiyyətini yaxşı tanımarsan. Yox, ağa, tanımaram, ağa, tanımaram. Özünü nasıl gizlədirsən? Şey, bu gündeşey yüzümü onun için gizlədiyəm, ağa. Gel, ağa, şey, bu... gel bura, gel bura. Gündeşey yüzümü, gün... Vay! Vay! Sen kimsin sen, ha? Qulaq asın Mirzəxan, tələsirəm mən. Tələsirəm nədir? Nətərdir? Bir kisə, bu sənə üçün min bir gecə nağılı da öyle. Bir, sən nə qədər eləyir? Bu eləyir 500. O vaxt pul verməsəydilər, mənim sünnətimdə heç kim gəlməyəm qabaq. Ala bir dəqiqə deyən dayı Mirzəxan da. Bir sən nətərdir, bu şey, dün deşək yüzümü... Ay, yox, sən mən başa düşmədi. Deyirəm, bu şey, nətər sənə deyim, dün deşey... Kəndə əlaqə saxlayacağım sənlə. Hadi o, bırak bir şeyler çeker. Hadi o, bırak hele. Bırak gelme. Bırak gel deyirəm sənə. Bırak gel. Sen balavun zan eləmə Mirzəxan. Mirzəxan, sən azərəm balavun zanlə Mirzəxan. Mirzəxan! Skuba geldi. Es! Gündeşey...
nice. Ne bakırsan? Bu sakkı kız ne daha? Çiğni diz adamın ağzı. Kvartet buradadı. Kvartet buradadı. Şimdi bunlar. Nene canı bir den sofa vereceğim size. Kızın yesi kim? Mehmet yazımam. Allah bu ne indis ki seni en ubala. Rebüs yalayı, yalayı, yalayı. Besti, besti, besti. Sen Allah etibüs dökülsün. Kızın yesi benim. Silahat bağık geldi. Bu laf tiyatrdı ki ola. Gelin size ölmemişten kabak özümü takdim edeyim. Adım Qafardır. Mahallede mənə Vazilin Qafar deyirlər. Vazilin. Sağla Vazilin ne ki? Sağla Vazilin ne ki? Pasat, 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 pasat tutmasınlar. Ne deyirdin ola? Vazilin Qafar müəllim. Valla çok özür istəyirəm. Ben de bu dəqiqə, ben de bu dəqiqə, ben de bu dəqiqə, ben qalx. Sandı ki ala bu. Az yukkanı sikim. Oh, my God.